أعوذ بالله أعوذ من بالله من الشيطان الشيطان الرجيم. الرجيم. بسم بسم الله الله الرحمن الرحمن الرحيم. الرحيم. ألف ألف لام لام ميم. ميم. ذلك ذلك الكتاب الكتاب لا لا ريب ريب فيه، فيه، هدى هدى للمتقين للمتقين الذين الذين يؤمنون يؤمنون بالغيب بالغيب ويقيمون ويقيمون الصلاة الصلاة ومما ومما رزقناهم رزقناهم ينفقون ينفقون والذين والذين يؤمنون يؤمنون بما بما أنزل أنزل إليك إليك وما وما أنزل أنزل من من قبلك قبلك وبالآخرة وبالآخرة هم هم يوقنون يوقنون أولئك أولئك على على هدى هدى من من ربهم ربهم وأولئك وأولئك هم هم المفلحون. المفلحون. صدق صدق الله الله العلي العلي العظيم. العظيم. Qur'an-ı Kerimin tərcüməsi Səhifə 2 Bağışlayan və mehriban Allahın adı ilə Əlif, Lam, Mim Bu hərflər Allahla onun peyğəmbərləri arasında olan rəmzlərdir. Bu kitab həmin bu hərflərdən təşkil olunmuşdur. Lakin heç kəsin onun kimisini gətirmək qüdrəti yoxdur. Bu kitab Əlif Allah tərəfindən, Lamın Cəbrailin vasitəsi ilə Mimə Muhammədə nazil edilmişdir. Bu kitabın möhkəm və bu cür mütəşabih ayələri vardır. Barəsində heç bir şək, şübhə olmayan bu uca məqamlı kitab, pərhizkarlar aşağıdakı beş xüsusiyyəti fitrət və ya peyğəmbərlərin dəvəti yolu ilə əldə etmiş kəslər üçün hidayət mənbəyidir. O kəslər ki, qeybə, Allah, vəh, mələklər və məad kimi hissiyatın dərk edə bilmədiyi şeylərə inanır, namaz qılır, haqqın müqabilində boyun əyir və ruzi olaraq verdiyimiz şeylərdən Allah yolunda xərcləyirlər. O kəslər ki, sənə nazil edilənə və səndən əvvəl olub keçmiş peyğəmbərlərə nazil edilənlərə imanları və axirət qiyamət gününə yəqinlikləri vardır. Məhz onlar Quranın hidayətindən qabaq Allahları tərəfindən fitri və əqli bir hidayətdədirlər və nicat tapanlar da onlardır. Və Quran onları bu məsələlərin arxasınca gələn kamilliklərə hidayət edir. Bu işləri inkar edən kəslərə isə müsbət təsir göstərmir.